Azərbaycanın bölgələrindəki bir çox orta məktəblərdə STEM mərkəzlərinin açılışı nəzərdə tutulur. Bunu Real TV-yə eksklüziv açıqlama verən təhsil naziri Emin Əmrullayev bildirib. Bu layihənin hal-hazırda coğrafiyası genişdir. Azərbaycanın 45 bölgəsində pilot səviyyədə biz buna baxırıq. Yaxşı xəbər ondan ibarətdir ki, bu metodologiya ilə bu məzmunun məktəbdə tədrisi üçün müəllimi çox sürətli təlim etmək mümkündür. Çünki bunun üçün xüsusi bilikləri yox, istəyə, motivasiyaya ən böyük ehtiyac var. Şagirdlərimiz bunu sevir, çünki bu, o cümlədən nə deməkdir? Qrup işi deməkdir. Yəni bir şagird oturub hansısa məsələni həll etmir, 4 şagird öz arasında razılığa gəlib vahid bir məsələni həll edir. Şirvanda belə bir mərkəzimiz açıldı ilk dəfə olaraq, hətta Bakıda belə mərkəzi yoxdur. Mən fürsətdən istifadə edib bu layihənin təşəbbüskarı olan və dəstək verən ölkənin birinci vitse-prezidenti Mehriban xanımı təşəkkürümü bildirmək istəyirəm. Eyni zamanda genişlənmə biraz da gedəcək. Aprel-may aylarına Gəncə və Quba, o cümlədən ölkənin 10 müxtəlif bölgələrində biz bu mərkəzləri ilkin mərhələdə açmağı düşünürük. Ən belə nəticələri müəyyən mənada aşağı olan məktəblərə, rayonlara da getməyi düşünürük ki, bəlkə həmin məktəb və rayonlarımızda bir yeni nəfəs gətirə bilər təhsilimizə və yeni bir istiqamət olaraq, yəni uşaqlarımız həvəslə, çünki öyrənmənin əsas resursu həvəsdir. Gördüyümüz mühit həvəs yaradırsa, uşaqlar mütləq ki, öyrənəcək deyə düşünürəm. Emin Əmrullayevlə geniş müsahibə fevralın 14-ü, bazar günü saat 21:00-da Mir Şahinin vaxtı verilişində yayımlanacaq.